verilişimizin davamında da değerli dostum, aha dostumuz gelir ama desem bir dostum da var. Keyfi de kök değil. Ne olur sen aynı onun yerinde. Heç nə, istəyirəm bu kubik rubiki yığıyam, amma alındıra bilmirəm. Ver, mən indi alındıraram. Mən alındıraram. Siz bacara bilməyəcəksiniz. Bu şeir demək deyil, sizin üçün. Oxumaq da döyürə bilərsən. Alındıra bilərsən, alındıra bilərsən sən. Sən alındıraq. Sani 2-2 qədər asan da alındıracaq onu. 1-2-3 sayacam, Samirin kubik rubiki hazır olacaq. 3. Şu hazırdır. Alındıra bilmədiniz. Hazırdır. Alını bəb, o sən bilsiniz. Mənim ulduzum, balaca ulduzum. Bunu düz 30 saniyə ərzində hazırdır. 30 saniyə kim yığa bilər bunu? Bir bura görün bir dəqiqə. Sən say görün, mən 15 saniyə yığaram. 2, 3, 4 deyəsən, mən burada yatıb qalacaq. 5, 6, 7, 8. Əsəblərim xarab oldu. Əsəbimdən, hirsimdən qırdım, tökdüm də zəni bu kubik rubikini. Götür bunu, göstər görüm 30 saniyə o hansı ulduz deyirəm. 30 saniyə necə yığılar? Baxın, bir balaca ulduz bunu bacarır, yoxsa onu özü üçün də burada danışır. Çoxalır özü də balaca ulduzlar. Bugünkü qonağım kimdir, hansı özəlliyi ilə seçilir? Birazdan biləcəksiniz. Hələ böyüyəndə kim olacağına qərar verməyən ulduzumu tanıyaq. Ağababayev Rəsul Niyazoğlu. Neçənci sinifə gedirsən? İkinci. Kubik rubikə həvəs necə yarandı? Nə vaxtdan sevməyə başladın onu? Bir dəfə görmüşəm kubiki mağazində, istədim, sonra da tam öyrəndim. Sonra da mənə öyrətdi. Rəsul, necə hədiyələr sevirsən? Artıq kubik rubik Rəsulun həyat tərzinə çevrilib. Rekord nəticən var? Hə, rekordum 5 saniyədir. Belə yığıram 18, belə 21. Bəlkə əndi bizə yeni nəticə göstərəsən. Hə, bunları qarışdırın. İndi mən vaxtla yığacağım kubikləri. Bu 1 saniyə, bu 0 saniyə, bu 5 saniyə. Ən çox sevdiyin heyvan hansıdır? İt və pişik. Sənə paraşüt versələr, dünyanın hansı şəhərlərinə səyahət edərsən? Paraşüt heç istəmirəm. Samolyotu. Çəkilişdə göstərdiyi köməyə görə Modern İdman və Əyləncə Mərkəzinə təşəkkür edirik.